Bu kanalda dropshipping haqqında çox danışmışıq. Amma istəyirəm ki, bu videoda dropshippingdən öncə etməli olduğumuz şey haqqında danışaq. Yəni gəlir mənbəyi yaratmaq. Bildiyimiz kimi dropshippingin bütün növləri demək olar sərmayə tələb edir. Bunların az və ya çox olmasının fərqi yoxdur. Amma əgər əlimizdə davamlı bir gəlir mənbəyi olmasa, biz dropshippingdə bir səviyyədən növbət səviyyəyə keçməyə çətinlik çəkəcəyik. Yəni gəlirlərimizi artırmamız daha çox zaman alacaq. Ona görə də bizə davamlı bir gəlir mənbəyi lazımdır ki, biz gəlirlərimizi daha tez artıraq və dropshippingdə daha üst səviyyələrə çıxa bilək. Ona görə də bu videoda sizə önümüzdəki 3 ay ərzində daimi bir gəlir yarada biləcəyiniz iş modeli haqqında danışacağam. Sizin edəcəyiniz tək şey isə bu plana əməl etməkdir. Elə isə başlayaq. SMM sosial media marketingi və yaxud sosial media idarə etməsi kimi başa düşülə bilər. Burada edəcəyimiz iş biznesləri sosial mediada təmsil etmək və onların brendini daha da genişləndirməkdir. SMM olaraq çalışmaq üçün bizə 3 bacarıq lazımdır. Birincisi dizayn bacarığı, ikincisi sosial media hesablarını idarə etmə bacarığı, üçüncüsü isə marketing və reklam bacarıqları. Deməli plan belədir. Biz qarşımızdakı 3 ay ərzində ilk ayımızı dizayn öyrənməyə, ikinci ayımızı sosial media idarə etməsi və marketing öyrənməyə, üçüncü ayımızı isə öyrəndiklərimizi tətbiq etməyə sərf edəcəyik. Qeyd edeyim ki, sizə lazım olan bütün materialları açıqlamada link alanda paylaşacağım və təbii ki, bunları pulsuz şəkildə əldə edə biləcəksiniz. İlk olaraq eləyəcəyimiz şey özümüzə yeni bir Instagram və Facebook hesabı açmaq. Bunu nə üçün edirik? Çünki bu hesabı peşəkar olaraq iş qazanmaq və müştəri qazanmaq üçün istifadə edəcəyik. Hesablarınızı açdıqdan sonra açıqlamadakı link vasitəsilə Canva eğitimlərinə daxil olun və ilk bir ayınızı Canva'da dizayn öyrənməyə və öyrəndiklərinizi paylaşmağa sərf edin. Hər bir dizaynı hazırladıqsa həmin dizaynı öz hesablarınızda paylaşın. Unutmayın ki, dizaynlarınız mükəmməl olmaq məcburiyyətində deyil. Paylaşımlarınız istənilən mövzu haqqında ola bilər və unutmayın ki, həmin mövzu haqqında bilikli olmanıza ehtiyac yoxdur. Sadəcə daxil olun Google-a və yaxud ChatGPT-yə, həmin mövzu haqqında qısa bir məlumat tapın və həmin məlumatı öz dizaynınızda istifadə edin. Əgər SMM olaraq çalışmaq istəyirsinizsə, bu mövzularda paylaşım eləməyinizi məsləhət görürəm. Məsələn, sosial media idarə etməsi, content marketing, reklam, design, brand marketing, məzmun marketing və s. İlk ayın sonunda Instagram və Facebook hesabımızda minimum 20 paylaşım olmalıdır. İkinci ay sosial media idarə etməsi və marketing öyrənməyə sərf edəcəyik. Təbii ki, hər birimiz ən azından Instagramda paylaşım eləməyi və yaxud Facebookda paylaşım eləməyi bilirik. Amma paylaşım eləyəndə nələrə diqqət etmək lazımdır, hesabımızı necə qurmaq lazımdır və bu kimi şeyləri öyrənməyə çalışacağıq. Üstəlik, əgər imkanınız varsa, öyrəndiklərinizi tətbiq edin və öz hesabınızda xırda-xırda reklamlar verməyə başlayın ki, siz də öyrəndiklərinizi praktikaya keçirmiş olasınız. Üçüncü ay isə artıq hərəkətə keçmək vaxtıdır. Yəni burada mükəmməl olmağı gözləməyin, çünki həmin an heç bir vaxt gəlmir. Ətrafınızdakı bizneslərə pulsuz xidmətlər təklif edin. Məsələn, onlara deyin ki, mən bir ay sizin hesabınızı idarə edəcəm və yaxud bir ay reklamlarınızı pulsuz şəkildə idarə edəcəm və nəticələrə bir yerdə baxaq, əgər xoşunuza gəlsə davam edək. Bununla siz həm əlaqələr, həm də təcrübə qazanmış olursunuz. Və artıq üçüncü ayın sonunda bir müştəri tapmış olmalısınız. Unutmayın ki, həmin müştərilər sizin hesabınızı görmüş, paylaşımlarınızı bəyənmiş və sizlə iş birliyi görmək istəyən insanlardan ola bilər və yaxud pulsuz xidmət təklif etdiyiniz insanlardan ola bilər. Bəhs etdiyim 3-cü ay ərzində Facebook qruplarına qoşulun, LinkedIn hesabı açın və Twitter-da öz təcrübələrinizi paylaşın. Demək olar ki, bütün sosial media hesablarını istifadə edin. Təbii ki, nə qədər çox əhatiyə, nə qədər çox izləyici kütləsinə malik olsaq, onların arasından müştəri qazanma ehtimalımız da bir o qədər çox olar. Beləcə 3-cü ayın sonunda bizə davamlı şəkildə pul qazandıra biləcək bir xidmətə sahib olmuş oluruq. Və bu xidməti artıq istədiyiniz yerdə, istədiyiniz şəkildə istifadə edə bilərsiniz. Belə davamlı gəlir mənbəyinə sahib olmaq həm sizin sərmayələrinizi artıracaq və həm də dropshippingə başlamaq istəyirsinizsə və yaxud başqa e-ticarət modellərinə başlamaq istəyirsinizsə, sizin ortadakı çətinliklərinizi aradan qaldırmış olacaq. Yəni siz dropshippingdə yeni bir şey eləmək istəyəndə və yaxud yeni bir səviyyəyə keçmək istəyəndə artıq kimsədən pul istəməyə ehtiyac qalmayacaq. Hələlik isə bu qədər. Digər videolarda görüşənədək.